Nazirin balaları gündə bir maşından düşür. Yedikləri qabağında, yemədikləri arxasında. Çaxdığı saatin qiyməti yoxdur, gündə neçə milyondur. Amma mən babamın ayağına bir ayaqqab ala bilmirəm. Bizim pulumuz, bizə düşən pulların hamısını nazirlər yiyir. Üç övladı ilə kirayədə yaşayan Samirə Quliyevanın daimi yaşayış yeri yoxdur. Hər dəfə kirayə pulunu ödəyə bilməyəndə yaşadığı evdən çıxarılır. Uşaqları ilə birlikdə ən ucuz ev tapmaq üçün yenə yola düzəlir. Bir yandan da özündə və uşaqlarında olan xəstəliklər ailəni yoxsulluq zəncirindən çıxmağa qoymur. Qızımın ürəyində paroxu var, belində serklozdur, Yusif əlim balaca, asma bronxitdir. Oğlum Turalın boynunda lifa düyünləri var. O da xəstədir. Samirə Quliyeva dövlətdən yalnız məcburi köçkünlər üçün verilən 60 manatlıq yemək xərci alır. Qonşular əl tutmasa, əl açsız qalacağını deyir. Bir soğanı iki yerə bölürəm, bax pişirirəm ki, bugün pişirim, sabah da bunu pişirim. Dicən idi, məndən gələni dəzgər alıb aparasa. Bir çürəyi demək olar ki, ağzın seyirici qutarmasın. Ətə imkanım yoxdur, ət imkanım yoxdur. Eysan olanda, qurbanlıqda, kimsə qurban əti verəndə, hə, alanda elə pişiririk. Gəlmir, qaldı elə üstündə, bişmədi. O, ünvanlı sosial yardım almaq üçün dəfələrlə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə müraciət etsə də, ona yardım verilmədiyini deyir. Dəfələrlə eləmişəm, təsdiq kodu da gəlib, gəliblər bir qızla, bir oğlan. 2 il bundan qabaq gəldilər, yazdılar ki, hə, sizlə əlaqə saxlayacaq, o gedən getdilər. 2012-ci ildə qəbul edilən Gələcəyə Baxış 2020 İnkişaf Konsepsiyasında deyilirdi ki, yoxsulluğun azaldılması məqsədi ilə ailələrin sosial yardımları olan ehtiyacının müəyyən edilməsi qaydaları təkmilləşdiriləcək. Hökumət bu məqsədə 2020-ci ilə qədər çatmaq hədəfləmişdi. Qazımın kartıdır. Bu qəpiyimdir, bu çeklərimdir, işığın kamralları gəlib ödəyə bilmirəm. Dövlət Sosial Müdafiə Fondunun İctimaiyyətlə Əlaqələr Departamentinin müdiri Rəşad Mehdili bildirib ki, Samirə Quliyevanın ünvanlı sosial yardımla bağlı müraciəti artıq elektron sistemə daxil olub. O əlavə edib ki, yaxın günlərdə onun maddi məişət şəraitinin müayinəsi aparılaraq nəticələrə uyğun qərar veriləcək. O vaxta qədər isə ana uşaqlarına çörək və sudan başqa heç nə təklif edə bilmir.